Mahalli rayonu Almadağı tərəfdə, Almadağı deyilən ərazidə Qəbələ yolun alt tərəfində 600 həyət yan sahəsi satılır. Yəni həyətində fındıq ağacları, həyətdə kartof əkilibdir, köçək kartofu, burada qum, hansısa işlənirdi, bir yarım tutma qumu qalıbdır. Orada təbii yerdən çıxmaq suyu, kasalka suyu. Bostana tapdırdım elə. Kaçalkası. Qazı, suyu, ışığı yaxınlıqda, kanalizasiya xətti yaxınlığında, həyətimiz yanında yaşayan bir ərazidir. Burada qravili, çəpi, saydaşları falan. 4-5 tarafı çıxıyordu. Demir ki, kvadrat yerdir. Darvazası da var.